Allah'ın en güzel hediyesi akıl. Dostuna da, düşmanına da adalet gözler. Hem de megamında ölçü biçi hissini yitirme. İmanın en yukarı mertebesi ihlastır. İnsanların en necibi, en güzel ahlaklısıdır. Sevgiyle şefkat, necabet ve büyülüğüden gelir. Ölmek, sefalet içinde yaşamaktan daha yakışıdır. En yakışı söz, doğru sözdür. Yürek, yakışı insanlarla dost olmağından sağlam kalır. Ağıllı düşmanına, cahil dosttan daha çok güven. Dünyanın hilelerini bilen, onun vaatlerine aldanmaz. Sevgi müqəddəsdir. Vərdişlərin ən yaxşısı ədəbdir. Bağışlamağı bacaran kübarlıq haqqını qazanmış olur. Namuslu olmaq ən gözəl sifətdir. Sağlamlıq nemətdir, qədrini bil. Ən yüksək dərəcə alimlərin dərəcəsidir. Bilmək qəlbin nurudur. Arif adam ehtiyacı olanlara dərman olur və müdrikliyi ilə fayda verir. Məsləhətlə şərəf yolunu axtaran doğru yol tapar. Çox danışmaq insanı bezdirir. Hər bir adamın baxışı təcrübəsi qədərdir. Bilmədiyin şey haqqında xəbər vermə. Dərrakə sahibi olmaq hünərdir. Cənnət xəyal ilə deyil, əməl ilə qazanılır. Sənə ümid bağlayanı ümidsiz qoyma. Sevgi insafın təməli üzərində kök salır. Ata-anaya yaxşı münasibət ən böyük vəzifədir. Qonşuların alçaldan adam ucala bilməz. Uğur da bir sevabdır. Səy etməyən adam mərd sayılmaz. Yaşa dolmaq ömrün azadlığını xatırladır. İnsan yaxşılığın köləsidir. Pislik özü ilə hər gün pislik gətirir.